oktyabrın 3-də Beynəlxalq Parazitologiya konfransı keçirdik ki, bu Azərbaycanda ilk dəfə idi. Amma bugün Allahın köməkliyi ilə biz parazitologiya mərkəzinin açılışını eləyirik Nərgiz klinikasında. Nərgiz klinikası illərdir işləyir. Artıq biz parazitologiya üzrə öz ixtisaslaşmamızı göstərdik və bugündən parazitologiya mərkəzi olaraq çalışacaq ki, bu da uzun illərdir bizim əməyimizin bəhrəsidir. Parazitologiya çox geniş bir sahədir. Bu ölkəmiz üçün nəinki bizdə, bütün dünyada bugün diqqət mərkəzində olan bir mövzudur. Biz çalışırıq ki, daha mükəmməl, daha yeniliklərlə əhalimizin xidmətində olaq. Burada tibbin bütün sahələrini əhatə edir və həmçinin də parazitologiya sahəsi üzrə bütün lazım olan şərait var və biz həm də bunların tam təbii üsullarla müalicəsini həyata keçirəcəyik. Mənim ixtiralarım əsasında hazırlanmış, demək olar ki, bir çox bizim patentlər var və bu patentlər əsasında hazırlanmış məhsullarımız var. Parazitalgin siropumuz var, parazitalgin şərbətimiz var və həmçinin də antihelmint çayımız var ki, bunlarla tam müalicəni biz həyata keçiririk. Ona görə mən işimizə uğurlar arzulayıram. Özümü də çox təbrik eləyirəm ki, bu işlərin öhdəsindən gəlmişəm. Türkiyənin bir çox universitetlərindən əməkdaşlığımız var. Rusiyanın bir çox bölgələrindən, Özbəkistan, Qazaxıstan, bu ölkələrdə də mənim parazitalgin şərbətim və siroplarım, bunlar bugün hal-hazırda işlənir və ona görə də mən təbii ki, nəinki Azərbaycanda, başqa ölkələrdə də bunu daha çox təbliğ etməyə çalışacağam və həmçinin də çalışacağam ki, bizim ölkəmizdə bu daha mükəmməl olsun və mənim məhsullarım dünyanın bir çox ölkələrində satışı ola bilsin və insanlara faydalı olsun.